Salam əziz dostlar, hər kəsi xoş gördük. Bugün sizlərə həm xoş xəbərim, həm də bir bəd xəbərim var. Xoş xəbərim bundan ibarətdir ki, Samirsa kanalında yeni bir proyektə başlayırıq. Bəd xəbəri bundan ibarətdir ki, Samirsa kanalına artıq maarifləndirici haqqında videolar yüklənir. Birinci başlayaq şad xəbərimdən. Bəlkə də kimlərəsə də sərf edəcək bu video, bəlkə də kimlərəsə sərf etməyəcək. Amma onu bilin ki, bizim kanalımıza bu videolar sərf edəcək. Çünki artıq bir il tamam oldu ki, mən Samir Usta olaraq avtomobil haqqında maarifləndirici videolar çəkdim, sizlər üçün təqdim etdim. Bunu heç bir təmənnasız etdim. Amma bizim konkurentlərimiz, hansı ki bizim rəqiblərimiz, bizim videoları istəmədi. Dəfələrlə mən araşdırma apardım. Moskvada, Rusiyada bilməyənlər üçün deyirəm. Biz Rusiyadayıq, Moskvadayıq. Mən burada Moskvanın rəsmi Google şirkətinə və Moskvanın Yandex axtarış şirkətinə yaxınlaşdım. Dedim ki, nəyə görə mənim kanalımda baxış sayı ümumiyyətcə düşüb sıfıra. Nəyə görə axtarışda biz yoxuq? Nəyə görə bizim videolarımıza 2, 3, 4, 5, 10, 100, 1000, 1000 nəfər, yəni ki, 1000 nəfərdən yuxarı baxan yoxdur son vaxtlar. Mənə dedilər ki, 2 ay bundan olmuşdu bu, yəni 2 ay bundan əvvəl olmuşdu. Bir də bu yaxında getdim, yenə də müraciət elədim və mənə dedilər ki, sizin hər dəfə də dedilər ki, sizin videolarınızın baxış, yəni baxışını Azərbaycandan izlənir ən çoxu, 80% və sizi Azərbaycandan trafikinizi bağlayıblar. Yəni, bu, sizi, yəni sizin kanalınızı bloka salıblar. Azərbaycandan baxış sayı, ümumiyyətcə demək olar ki, sıfıra düşüb. Yəni, 20% açıqdır, 80%-ni bağlayıblar. Mən bunlarla müzakirə aparanda, yəni araşdıranda ki, nəyə görə, necə edirlər, mənə sual verdilər ki, bunun səbəbləri çoxdur. Siz nə videolar yükləyirsiniz? Mən dedim ki, Azərbaycan dilində belə videolar, belə videolar, avtomobilin təmiri haqqında, bütün dərinliklərinə gedirəm, dişli qayış necə dəyişməlidir, dişli qayış nə vaxt dəyişməlidir, niyə belə olur, hansı ustalar bunu səhv edir, səhv etmir, düz edirlər, etmirlər. Və yaxud avtomobil alarkən nəyə diqqət eləmək lazım ki, maşın alverçilər sizi aldatmasınlar, nə eləməsinlər, bu formada videolar yükləyirəm, dedilər ki, kifayətdir. Yəni ki, sizi istəməyən, yəni ki, bu hər bir ölkədə var, yəni ki, belə kanalları məhdudiyyətləşdirirlər, yəni ki, trafikini bağlayırlar. Trafik, yəni insan deməkdir, yəni ki, bir trafik bir insan deməkdir. Trafiki bağlayırlar ki, bu kanallar sərf eləmir o insanlara ki, yəni onlar öz o çirkin əməllərini insanlara törədirlər və ondan pul qazanırlar. Və mən bunu, mən və digərləri bunu aşkara çıxardıb, video çəkiliş edib, insanlara təqdim edirik və bunların xoşuna gəlmir. Onlar da 5.000, 10.000, 20.000 manatından olmamaq üçün keçir 200-300 manatından aparır, verir hansısa da Azərbaycanda, hansısa da bu işə baxanlara verir və kanalın trafikini bağlayırlar. Yəni ki, Samir Usta kanalına axtarış DNS serverdən bağlanır. Mən statistikada baxıram ki, artıq mən Moskvaya gəlmişəm bir aydır. Azərbaycana gedəndə biraz pul yatırdım, yəni kanala, harca 300-400 manata yaxın və getməmişdən də 10.000 rubl burada yatırmışdım reklama irəli getmək üçün. O reklamın səbəbinə 6.000 abunəçi artdı reklamın səbəbinə. Yəni, irəli getdi və 8.000-dən 13.700-ə qalxdıq. Və yenə də o pul qurtarıb, artıq mənim də ora pul qoymaq istəmirəm. Nəyə görə səbəbini də deyəcəm sizə indi. Trafik dayanıb, yəni də baxış sayı ölüb, baxan yoxdur. İndi siz mənə burada, yəni rəy bölməsində bu form, bu hissəni bildirin, görüm mən maarifləndirici videolar çəkib təqdim edirəm sizlərə
Kimin xoşuna gəlsə də, kimin xoşuna gəlməsə də mənim üçün fərqi yoxdur. Mən onu sırf öz yəni sırf qəlbdən elədim. İnsanlar üçün köməklik eləmək istədim. Rus dilində videolar yox idi. Rus dilində videolar çoxdur. Xarici dildə videolar çoxdur. Azərbaycan dilində videolar olmadığına görə mən də istədim ki, mənim xalqım, mənim dilimi bilən, türk dilli, Azərbaycan dilli insanlar baxsınlar, maariflənsinlər. Mən onların heç birini tanımıram. Belə bir videolar paylaşdım və götürdülər məni, blokirovka elədilər, bağladılar. Mən o kanaldan yəni fikirləşirdim ki, hə baxsa da 100 min, 200 min abunə sayına çatarıq. Videolarımızın baxış sayı 100 min, 200 min, 500 min olar. Hansısa da bir gəlir gələr oradan. Biz də kanalı həmən o pulundan irəli apararıq. Heç kimin də bizə köməklik eləməyə ehtiyacı olmaz. Amma baxdım ki, yox, o qara-qora insanlar başladılar trafikimizi bağlamağa. Biz pul verdik, astıq, onlar başladı bağlamağa. Kimdir, nəsidir, onu bilmək olmaz. Yəni, bilmək olmur. Yəni, bu süni olan bir şeydir. 2 ay bundan əvvəl izləyicilərə bunu müraciət eləmişdim. Yenə də belə çıxışla dedilər ki, bir dənə şot açsın. Şot açdıq. Azərbaycanda hətta mən ona vergi də ödəyirəm. Həmən şota biznes kartdır. Dedilər ki, hələ 1 manatdan, 2 manatdan, 5 manatdan pul göndərəcək, kömək edəcək kanalınız irəli geçsin. Amma kim ki o sözləri demişdi, onlar etdilər. Yəni ki, arası da 30 manata yaxın pul gəldi. 30 manatda bir günün reklamı belə eləmir. Yəni ki, bir gün bizi real çəkməyi belə eləmir. Yəni, reklam bilirsiniz ki, necə bahalı olan bir şeydir. Və 30 manatda dayandı, ondan sonra da sonra 1 manat belə gəlməyibdir. Bilirəm ki, bu videoya bir çox insanlar baxacaqlar. Hansı ki, ağzını, danışığını bilməyən insanlar da baxacaq, normal insanlar da baxacaq, bizim kanalımızı sevən insanlar da baxacaqlar. Hər tərəfli deyirəm ki, hamı bilsin, heç kim videonun altından artıq əski söhbət yazmasın ki, kimin nəyinə lazımdır, kimə nə lazımdır. Desələr də, deməsələr də heç bir fərq eləmir mənim üçün. Çoxları mənə yazırdılar ki, hansı ki, o vaxtı biz bank şotunu ora yazanda ki, bu pul sənə nəyə ödəməliyik, sənə nəyə görə biz pul ödəməliyik, millət sənə nəyə görə pul ödəməlidir. Və mən o insanlara burada yəni canlı olaraq yəni bu video vasitəsilə demək istəyirəm ki, mən sənə borcum varmı ki, işdən sonra axşam yorunuq arınıq işimi tullayıb video çəkiliş edib sənə təqdim edeyim. Əgər sənə bu video lazım deyilsə də kanalımızda nə gəzirsən? Birbaşa deyirəm belə. Əgər sənə video lazım deyilsə də, yəni bu videoya nəyə görə baxıbsan? Sənə lazım olub ki, keçib o videoya baxıbsan, maariflənibsən, baxıbsan, Allah canını sağ eləsin, nəsə öyrənibsən, öyrənməyibsən, heç kim sənə heç nə demir. Yaxşı, o sözü nəyə yazırsan ki, sənə nəyə görə pul ödəməliyik? Sənin bir manatın çıxsa, yəni indi bu söhbət manat söhbəti deyil, yəni biraz deyilişi biraz pis çıxır, yəni bir manat, yəni bəzilər deyir, dilənçisənmi? Xeyr, qardaş, dilənçi söhbəti deyil. Bir manat, yəni nəyə görədir ki, bir manat söhbəti? Kanalımızda 13 min, 14 min abunəçi var. Bunun deyək ki, 5 min aktivdir. 5 min bir manatdan göndərsə, 5 min manat eləsə, hətta keçən çıxışımızda eləmişdik ki, bu göndərilən pulların hamısını çeklə, çek vasitəsilə göstərəcək hamı kimlə göndərib. Hamının köməkliyi ilə biz o videolu, o pulu aparıb, Yandex-də və yaxud Google şirkətində burada Moskvada yatırım eləyəcək reklama ki, kanal irəli geçsin. Ki, mən də sizlərə video çəkim. Yəni, bu insanın yəni, paxıllıq dərəcəsindən fikrinə baxın siz, nə fikirləşir. Yəni ki, biz buna nəyə görə 5 min manat pul ödəməliyik? Sanki pulu 5 minə, bu sırf cibindən ödəyir. Yəni, belə düşüncəli insanlara mən deyirəm ki, biraz heç olmasa yazanda, deyəndə düşünün ki, mənim bir manatım gedir. Geçsin də insan əziyyət çəkib, video yüklüyür. Sizə elə asan gəlir ki, video çəkmək, yükləmək, danışmaq və
Bəzən olur ki, yorğun olursan, danışa bilmirsən, sözlər düzgün gəlmir, sözü səhv deyirsən. Yenidən silirəm o videonu, təzdən bir də çəkirəm, işimi, vaxtımı alıram. Hamın hala xoş olsun, bir şey demirəm. Amma ki, qaldı ki, kömək məsələsində gərək əli yusun deyir, əl də üzü yusun. Yəni, belə bir məsəl var. Boş-boşuna deməyiblər bunu. Yəni ki, bizim kanalın reytingi düşməyi sayəsində mən köməklik istədim. Belə mənə şükür Allaha, mənim öz işim də var. Hamı da görür gördüyüm işləri. Nə iş bacarıram, nə iş görürəm. Şükür Allaha, Allahın bugünkü gününə min şükür ki, işim var, hər şeyim var. Sadəcə olaraq burada bu bir prinsipial bir məsələ var ki, deməli bir ildir mən dayanmadan, davam basaraq götürüb video çəkib təqdim eləyirəm. Baxır, kimsə də öyrənir, ondan baxır, pul qazanır. Amma ki, bu kanala köməklik lazım olanda, bir manat göndərəndə heç kimin, yəni ki, manatın çıxmağını istəmir. Heç kim bir manatının çıxmağını istəmir. Yəni, mən bunu açıq-açıq, bu sözləri mən heç vaxt demək istəməzdim, heç vaxt belə çıxış eləmək istəməzdim, amma məcburən eləyirəm. Və deyəcəm ki, nəyə görə bunları da eləyirəm. Ona görə eləyirəm ki, mən videoları paylaşdım, hansı ki paylaşdım, videoları yüklədim. Çoxları baxdılar, çoxlarına kömək elədim. Halal xoşları olsun, heç kimə heç nə demirəm, olan olub, keçən keçibdir. Yəni, bugün kanalın son günüdür. Yəni, bura maarifləndirici avtomobil haqqında videolar yüklənməyəcək. Ona görə ki, heç kim, yəni o əməyə qarşılıq sadiq qalmadılar. İstəyir kanal bağlansın, mənim üçün fərqi yoxdur. Kanal istəyir bağlansın, istəyir dayansın. Mən yenə də Samir Üstü olaraq hamı məni tanıyır. Azərbaycanda da tanıyırlar, Rusiyada da tanıyırlar, Türkiyədə də tanıyırlar, yeri gəlsə Amerikada da tanıyırlar. Dünyanın hər bir yerində məni izləyirlər, məni tanıyırlar, bilirlər. Yeni bir kanalımız var, Rus kanalıdır, Megasto Avto. O kanala Rus dilində ləhcənə nə desəm, aksentlə danışsam, amma orada Rus dilində videolar yüklənəcək. Son vaxtı ora yüklədiyim videoların altına Azərbaycanlılar, bizim izləyicilərimizdən kimsə keçib oraya yazır ki, Samir Usta, niyə görə Azərbaycan dilində video paylaşmırsınız, niyə görə Rus dilindədir? Heç olmasa ən azından videonun altında, yəni Azərbaycan dilində tərcüməsini yazın. Xeyr, Rus dilində kanaldır, Rus dilində də video olacaqdır. İstər kimin də xətrinə dəyir, dəysin, dəymir də öz işidir. Mən sözləri deyirəm. Mən bunu heç kimi acılamaq üçün, heç kimin başına qalxmaq üçün demirəm. Sadəcə olaraq sözdür deyirəm, bir fikirdir. Necə ki, mənim videomun altından fikir yazırlar, axılarına gələn yazırlar. Düz deyəcəksiniz ki, elə insanlara fikir vermir onlara fikir. Sadəcə olaraq biz yaxşı insanlardan, yaxşı izləyicilərimizdən kömək istədik, kanala dəstək istədik. Heç kim dəstək olmaq istəmir, mən də video çəkməyəcəm artıq. Yalnız Rus dilində. Rus auditoriyası demək olar ki, normal auditoriyadır. Baxacaqlar, qiymət verəcəklər. Burada müştəri kimi də gələcəklər yanıma. Həm belə xeyrim olacaq mənim, həm də belə xeyrim olacaq. Kim də deyir ki, sən kanaldan pul qazanırsan da sənə nəyə görə pul göndərməliyik? Xeyr, qardaş. Bir videoya gün ərzində 2-3 nəfər baxılan videoya oradan pul qazanmaq olar mı, yoxsa yox mu? Mənə cavab ver. Burada bax, burada videonu pauza elə də orada rəyini yaz. Ki görüm günə 2 nəfər, 3 nəfər baxılan videoya pul qazanmaq olar mı, yoxsa yox mu? Çox güman ki, video YouTuberlər də baxacaqlar, YouTube-dan baş çıxanlar da olacaqdır. Anlayışı olanlar da olacaqdır. Bir rəyinizi bildirin də, qoy insanlar bilməyənlər də bilsinlər. Görüm, yəni ki, günə 2 nəfər baxan, 10 nəfər baxan videolardan pul qazanmaq olar mı, yoxsa yox mu? Artıq bir ildir ki, hələ 70 dollar durur orada. Yəni 70 dollar pul qaz gəlir bir il ərzində. 70 dollar bir il ərzində mənim çəkdiyim əziyyətlərə dəyib. Yəni biləsiniz. Hər kəs məni üzrlü saysın ki, emosional danışıram. Amma bəzən insan əməyi ayaq altına vurulanda, insanlar kimsə də nəsə iş görəndə, bax məni hamı izləyir, hər kəs izləyir, hamıya bir-bir deyirəm, bax sizə deyirəm,
Əgər bir iş görsəz, məsəl üçün nəsə bir şey yaradacaq etsəz, nəsə bir yaradacağınız olsa, nəsə bir şey yaratsaz, onu heç kim heçə sayıb ayaq altına atsa, dəstək olmasa, sizə necə təsir eləyər? Yəni ki, ən azından emosiyaları qapılacaqsınız ki, bu əziyyətim hədər getdi. Amma mən yenə də emosional danışsam da, yenə də mən o böyük Allahıma dayanaraq ondan imdad diləyirəm, ondan kömək istəyirəm ki, heç vaxt məni darda qoymayıb, darda qoymayacaqdır. Amma sadəcə olaraq bu mənim əziyyətimin insanlar tərəfindən, izləyicilər tərəfindən ayaq altına vurulmasıdır. İndi mənim kanalımı, bu çıxışı, bu videonu %100 hansı ki, o bəzi insanlar var, bəzi ustalar var ki, mənim hətta həyatda belə olmağımı istəmirlər. Onlar indi bax sevinəcəklər ki, ah, nə oldu, nə belə oldu, nə bağlar bunu kanala. Desin, Allah böyük Allahdır. Allah inşallah yeni proyektimdə yəni yeni proyektimdən mən irəli gedərəm və Allahın köməkliyi ilə istədiyimiz pilləyə gəlib çatacağıq biz inşallah. Şükür Allah ki, bu bacarığı, bu biliyi mənə veribdir. Mən öz Allahımdan çox razıyam. İnşallah istədiyim proyektdə baş tutacaqdır. Yəni ki, 2 ay bundan əvvəl bu çıxış eləmişdim. Dedilər ki, köməklik edəcəyik. İstəmərik ki, Sami Usta kanalı bağlansın. Hətta 2 gün bundan əvvəl bir dənə Sabişestva bölməsində, yəni yazılı surətdə səs vermə bölməsi düzəltdim. Orada sual verdim ki, Sami Usta kanalının bağlanır. Köməklik edərsinizmi? Yəni bir seçim və ikinci seçimdə bağlanır, bağlansın mənim nəyimə lazımdır. Demək olar ki, kanalımızın abunəçilərinə bu yalnız gedir. Yəni bu qıraq insanlar izləyə bilmirlər. Hansı ki, qədir bilməz insanlar, hansı ki, videolara baxıb yararlanırlar ki, nəyə görə bizim kanalımıza abunə olublar. Yəni ki, onlara lazımdır ki, abunə olublar da bu kanala. Bu hal-hazırda abunəçilikdən də çıxa bilər. Mənim üçün fərqi yoxdur bu sözləri işləndən sonra. Və 30% insan seçib ki, bu kanal mənim nəyimə lazımdır. 70% insan seçib ki, mən köməklik edəcəm. Bəzisi də rəy yazıb ki, maaşımı alıb edəcəm. Bəzisi də yazıb ki, imkanım yoxdur. Deyəndə mənə biraz gülməli gəlir ki, 1 manat nə mənə şeydir ki, ona imkanım yoxdur deyir. Yəni ki, burada rəy bölməsində 100% kimlərsə yazacaq ki, bəzi insanlar var ki, 1 manat çörək pul tapa bilmir. Bəli, mən razıyam. Əgər o 1 manat çörək pul tapa bilmirsə də, 300 manatlıq telefonu alıb YouTube-a necə girir, internet necə alır, onu da yazarsınız orada. Qeyd eləyərsiniz ki, yəni bunu hardan alırım. Mən heç kimdən məcburu pul istəmirəm, heç kimdən məcburi köməklik istəmirəm. Pul deyəndə yəni ki, reklam üçün köməklik lazım idi. Mən bacardığımı etdim. Oradan 1 qəpik belə qazanmadım kanaldan, hansı ki gəlmir, elə bir pul gəlmir oradan. Demək olar ki, üst-üstə toplasaq 600 manata yaxın reklama pul yatırdım. 13 min abunəçiyə gətirdim, çatdırdım ki, kanal yatmasın, reytingdən düşməsin. Ən azından kimin ehtiyacı var, baxsın, bəhrələnsin, maariflənsin, öyrənsin. Amma gəldi vəziyyət o yerə çatdı ki, kanalın reytingini saldılar. Hansı ki, biz insanlar götürdülər bizim kanalımızı bağlanmaq üçün əllərindən gələni elədilər və kanalın reytingini düşürdülər. Baxış sayı təmiz öldü, reytingdən düşdük, yəni axtarışda azad çıxırıq. Yəni bu kanalın ömrü bura qədər. Gülənlər də gülsünlər, belə qəhqəh çəksinlər orada. Mənim üçün fərqi yoxdur. Başqa bir kanal açacağam. Orada da başqa hal-hazırda açmışam hətta belə. Kim də istəsə məcbur deyil. Rus dilindədir orada, yəni Azərbaycan dilində orada video olmayacaq daha. Rus dilindədir, amma mənim videolarımdır. Mən çıxış eləyirəm, işlədiyim avto servisin videolarıdır. Yəni ki, Megasto avto servisinin adına olan bir videodur. Orada hamı girib orada baxa bilər.
Bu Samursa kanalına kalandaysa, kaldığı yerdeyse burada olan bütün videolarımız, Azerbaycan dilinde olan videolar tedricen bir vaktim oldukça hamsını oradan indireceğim kompütere ve YouTube'dan sileceğim o videoları. Yani ki indirdim kompütere arşiv kimi. Oradan sileceğim ve o videoları burada o videoları kompütere dublaj edip Rus dilinde tercüme edeceğim üstünden ve o videoları Rus kanalımıza yükleyeceğiz ki orada koy Ruslar baksınlar, bakış sayı artsın. Azerbaycanlar da var, Rus dilinde bilenler, bakan bakacak, bakmayan bakmayacak ama olan o Azerbaycan Rus dilinde bilmeyenler için olacaktı. Yani necə deyirlər, qorunun oduna yaşla yanacaktı. Köməkliyi eləmədər kanal bu formada talihi bitəcəkdi. Qoy sevinənlər də sevinsinlər. Yəni burada Samuşta kanalına isə şərt xəbər də budur ki, bunu kiməsə də xoşuna gələcək, gəlməyəcək deyə bilmərəm. Gəlsə də gəlməsə də mən Samuşta kanalını, yəni Samuşta adı olan kanal bağlamamaq üçün, yəni tam qüvvədən düşünmək üçün ora yeni proyekt, yəni ki, bu günləri mən bir insanla tanış olmuşam, hansı ki, Moskvada güclü yəni toylar çəkir, güclü montajlar eləyir, güclü çəkilişlər eləyir. Hal-hazırda da bir kino dərəcəsində proyekturası var, aparaturaları var. Onun köməkliyi ilə biz yeni videolar çəkəcəyik Samursa kanalı üçün. Videoların ipucu verə bilərəm ki, nədən ibarət olacağı qısacana olaraq deyəcəm ki, sizə nədən olacaqdır. Məsəl üçün bu videoya baxın burada. Belə bir video, məsəl üçün bunu internetdən götürmüşəm, belə bir qısa video qoyuram. Yəni bu tipli videolar, yəni maarifləndirici videolar olmayacaqdır. Bu tipli videolar, məsəl üçün hansısa bir avtomobilin təqdimatı haqqında, hansısa bir avtomobilin özəlliyi haqqında, bu avtomobil yeni çıxıb, bunun nə özəllikləri var, nəyi var, nəyi yoxdur, sürməyə dəyərmi, dəyməzmi, bu formada videolar olacaq. Çünki bu videoların baxış sayı çox olduğuna görə reytingi bu biz bir formada qaldıracaq. Yəni bu formada reytingi qaldıracaq ki, Samusta kanalı qalxsın yuxarı pillələrə. Yəni adını yazacaq ki, məsələn, Abzor Audi A6, məsələn, bu formada. Qaldıracaq, yəni reytingimizi bu formada qaldıracaq. Yəni ki, köməklik olmadı, ya biz də məcburən belə videolar çəkəcəyik ki, daha çox abunə sayımız artsın, baxış sayımız artsın. Dediyim kimi də oradakı o olan maarifləndirici videolar hamısı rus dilində çevrilib yüklənəcək kanalımız Megastore Avtovaya. Burada qalır bir yəni sual ki, 100% izləyicilərimiz mənə sual verəcəklər ki, Samir usta, bəs əgər yəni o videoları yükləsəz, reyting qalxsa, yenidən maarifləndirici videolarınız olacaqmı? Cavab budur ki, xeyr, yenə də olmayacaq. Nə qədər ki, mən də artıq necə deyərlər, prinsipial yanaşacağım bu məsələyə. Çünki əvvəllər paylaşırdım, heç bir təmənna istəmirdim, heç bir təmənna etmirdim. Amma mən yüklədiyim videoları qədrini bilməyərək, yəni ki, dəyərini bilməyərək, bəziləri belə yazdılar, bəziləri elə yazdılar, kanal bağlanır deyə köməklik istədik, heç kim yaxın durmadı ki, bu paylaşacaq da onsuz da kanalı da, bunun kanalı da, onsuz kanalı bağlayası deyil ki, paylaşacaq da onsuz da, verməsəm də onlar da, bir manatım olsun cibimdə qalsın da və belə, bu formada. Olmayacaq belə videolar, nə qədər ki, videoların altında olan bankşotuna açıq-aşkar deyirəm, heç kim də məndən bu sözə görə inciməsin. Mən bunu tamamilə sırf qəlbdən deyirəm ki, indindən sonra belə olacaqdır. Yəni ki, hər şey qarışıqlı olmalıdır. Əvvəl deyirəm ki, qarışıqlı olmamalıdır. Mən öz köməkliyimi eləməliyəm Allah yolunda. Amma baxdım ki, yox, insanlar mənə biganə qaldılar. Bu söz yəni hamıya aid deyil. Yəni kanalımızda elə dostoyn insanlar var ki, məsəl üçün daimi bizi dəstəkləyirlər. O da azdır, çox azdır. Baxanlar, öyrənənlər, maariflənənlər çoxdur, amma
Buna biganə qalırlar. Yəni əşşi. Yəni belə əşşi. Yükləyəcək də onsuz da kanalıdır. Bağlamayacaq ki. Bu formada yəni psixoloji cəhətdən baxırlar, maraqlanırlar, amma videonu yəni ki bu videonu yəni kanala köməkçi eləmək istəmirlər. Videonun altından öz fikirlərinizi yaza bilərsiniz kanal haqqında. Nə qədər ki, yenə deyirəm, videonun axırına da deyirəm ki, nə qədər ki o karta lazım olan, yəni kanalı irəli çəkmək üçün lazım olan məbləğ yığılmayacaqdır. Maarifləndirici videolar çəkilməyəcəkdir. Nə vaxt ki, bir ay ərzində, 2 ay ərzində, istər 3 ay ərzində ora maarifləndirici video yalnız onda yüklənəcək ki, ora lazım olan məbləğ yığılandan sonra. Ən azından harasa 2000, 3000 manat pul lazımdır. O da sizin cibinizdən çıxmır. Yəni ki, 3000 manatın hamısı sizin cibinizdən çıxmır. 1 manat, 5 manat, 3 manat, 2 manat o sizin cibinizdən çıxır. Yenə də söz biraz azı çıxır. Söz elə çıxır ki, güya ki, bu dilənçilikdir. Yəni bu insanlar var ki, onu elə düşünəcəklər ki, dilənçilikdir. Xeyr, qardaş. Bu praktiki olaraq, yəni YouTube-da bütün YouTube kanallarında hamısında donat deyirlər. Buna donat deyirlər. Yəni ki, kanalı yemləmək. Yəni mən baxıram ora. Hətta kanallar var ki, heç maarifləndirici belə deyil. Gülməli kanallardır. Hətta və yaxud iqra kanalıdır. Hansısa bir insan oturub burada iqra oynayır. Ora donat sılkası qoyur. Yəni donat. Donat nə deməkdir? Yəni ki, donar. Yəni ki, donar. Hərə bir manat göndərir, 100 manat göndərir. O kanalı köməkli yerlər. O da kanalı irəli çəkir. Yəni heç bir maarifləndirici cəhəti yoxdur kanalların. Ruslar baxın necə onlara dəstək olurlar. Yəni öz millətinə, öz YouTuberlərinə dəstək olurlar. Amma bizdə o ümumiyyətcə demək olar ki, yoxdur. Mən bilirəm, başa düşürəm ki, insanlar imkan yoxdur, kasıbçılıqdır, pul yoxdur. Bir manat heç kimin varının dövlətini yəni aşağı salmaz. Hamı bir nəfər kimi bir manatdan sözləşib bir ay ərzində 2 manatdan mı deyim, 1 manatdan mı deyim, 3 manatdan mı deyim, 5 manatdan mı deyim, kimin gücünə çatır bir ay ərzində, 2 ay ərzində bu kanala kömək etsə, kanal yenidən diriləcək, maarifləndirici videoları yenə də çəkəcəm, yükləyəcəm, daha da yaxşılarını, daha da, yəni ora kanal irəli getdikcə mən də daha da həvəslənib, daha da yaxşı video çəkəcəm. Yox, ora baxış sayı, yox, ora kanala kömək olmadı, kanal irəli getmədisə də o videoları heç gözləməyin. Yəni ki, kim incisə də, inciməsə də, bunu mən samimi olaraq sizə deyirəm. Keçin kanalımıza, videonun altında link var. Keçin Megastore-a, rus dilində olan videolar hələ ki baxa bilərsiniz. Yəni ki, deyirsinizsə də mənim imkanım yoxdur. Bir manat nə mənə şeydir ki, imkan yoxdur. Bu qədər. Gecəniz xeyirə qalsın. Fikirlərinizi gözləyirəm. Kimin nə fikri var yazsın. Yazsa da sağ olun, yazmasa da sağ olun. Kömək eləsəz də sağ olun, eləməsəz də sağ olun. Hələlik yeni proyektdəki olan videolarla görüşmək üzrə.